Türkiyə-Rusiya birgə monitoring mərkəzi bugündən etibarən fəaliyyətini dayandırdı. Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyev Türkiyə və Rusiya arasında 2020-ci il noyabrın 11-də imzalanan memoranduma əsasən yaradılan monitoring mərkəzinin fəaliyyəti haqqında danışarkən qeyd etdi ki, bu müddət ərzində monitoring mərkəzi vəzifə və tapşırıqlarının öhdəsindən layiqincə gəldilər. Türkiyə Respublikası və Rusiya Respublikası Federasiyası arasında imzalanmış 11 noyabr 2020-ci il tarixli memoranduma əsasən yaradılmış birgə monitoring mərkəzi 3 ildən artıq müddət ərzində sülhün təmin olunmasına öz töhfəsini verdi. Birgə fəaliyyət nəticəsində mərkəz öz vəzifə və tapşırıqlarını öhdəsindən layiqincə gəldi. Qarabağ İqtisadi Rayonu ərazisində sülhün və sabitliyin təmin olunması üçün səylərini əsirgəmədi. Türkiyə-Rusiya birgə monitoring mərkəzi Azərbaycan və Ermənistan arasında atəşkəsi təmin etmək və qorumaq məqsədi ilə 4 hektarlıq ərazidə 65 xidmət sahəsinin olduğu bir kompleks olaraq fəaliyyət göstərib. Bunu isə Türkiyə Milli Müdafiə Nazirliyinin quru qoşunlarının baş qərargah rəisi Levent Ergün monitoring mərkəzinin bağlanış mərasimində deyib. Hər iki ölkə bu kapsamda bugünə qədər 331 toplantı icra edərək qarşılıqlı görüşmə və koordinasyon fəaliyyətlərini icra etmişdir. Ortak mərkəz komutanında görev yapan iki ölkə personeli görevi süresi boyunca yaptıkları başarılı çalışmaların yanı sıra iyi niyet, karşılıklı saygı ve yapıcı işbirliği içerisinde birlikte zor şartlarda dahi eş güdüm içerisinde çalışılabileceğinin en güzel örneğini sergilemişlerdir. Ve bu kapsamda Azerbaycan'ın toprak bütünlüğü tam olarak tesis edilene kadar ateşkesin gözlemlenmesi sürecinin sorunsuz olarak yürütülmesini sağlamışlardır. Böylece iki ülkenin bölgesel barış ve istikrarı sağlamadaki kararlılığı dünya kamuoyunca da takdirle takip edilmiştir. Ayrıca Ortak Merkez Komutanlığı'nda icra edilen görev süresince bizlere her konuda desteğini esirgemeyen dost ve kardeş ülke Azerbaycan ordusunun çok kıymetli komutanları, askerleri ve Ortak Merkez'in fedakar çalışanlarına sizler adına şükranlarımı sunuyorum. Rusiyanın silahlı qüvvələrinin baş qərargah rəisinin müavini general polkovnik Sergey Istrakov qeyd edib ki, mərkəzin qarşılıqlı anlaşma və beynəlxalq hüququn aliliyi prinsipləri əsasında qurulan qarşılıqlı fəaliyyəti sülhməramlı əməliyyatlarının vaxtından əvvəl və uğurla başa çatdırılmasına, Rusiya sülhməramlı kontingentinin Azərbaycanın Qarabağ iqtisadi regionunun ərazisindən çıxarılmasına imkan verib. Biz bu mərkəzin nümunəsində planlı şəkildə həyata keçirilən fəaliyyətin nə qədər müsbət nəticə verdiyinin şahidi olduq. Azərbaycan-Rusiya münasibətləri dostluq və mehriban qonşuluq şəraitində inkişaf edir. Müxtəlif sahələri əhatə edən nəhəng iqtisadi layihələr icra olunur. Bakı, Moskva və Ankara regional və beynəlxalq əhəmiyyətli məsələlərin həllində uğurlu koordinasiya həyata keçirir. Rusiyanın Müdafiə Naziri və Baş Qərargah rəisinin adından hər üç ölkənin Cənubi Qafqazda sülh naminə vəzifə borclarını uğurla icra edən hərbiçilərinə təşəkkür edirəm. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Anar Eyvazov qeyd edib ki, monitoring mərkəzinin fəaliyyəti və yüksək səviyyəli əməkdaşlıq sülhə öz töhfəsini verdi. Mərkəzdə fəaliyyət göstərən türkəli və rusiyalı hərbi qulluqçuların Azərbaycan ordusunun hərbi qulluqçuları ilə birgə fəaliyyəti nəticəsində monitoring öz töhfəsini verdi. Və bildiyiniz kimi artıq 2023-cü ilin sentyabr ayında Azərbaycan silahlı qüvvələri tərəfindən uğurla aparılan antiterror əməliyyatından sonra Azərbaycan ərazisində Ermənistan silahlı qüvvələrinin qalıqları və qeyri-qanuni erməni silahlı dəstələri o ölkəmizin ərazisini tərk etdi və bununla da Azərbaycan Qarabağ iqtisadi rayonunda bütün nəzarəti bərqərar etdi. Bununla da eyni zamanda Türkiyə-Rusiya monitoring mərkəzinin fəaliyyəti artıq bitmiş oldu. Türkiyə-Rusiya birgə monitoring mərkəzinin bağlanış mərasimində rəsmilərin çıxışları eyni zamanda bunu göstərdi ki, yüksək səviyyəli təşkil olunmuş əməkdaşlıq nəticəsində sülhün təmin edilməsinə böyük töhfə vermək olar. Uğurlu fəaliyyətə görə hər iki tərəfə təşəkkürnamə təqdim olundu. Bununla da bağlanış mərasimi başa çatdı.